Son dönemde taksi şirketleri arasında gedən qızğın rəqabət ağlanmaz bir hal alıb. Kanal 13 Azərbaycanın taksi bazarından özel araştırmasını sizə təqdim edir. Araştırmamıza öncə nə qədər gülməli və qəribə olsa da paytaxtın Nərimanov rayonunda yerləşən parkdan başlayırıq. Parkda uşaqların əylənməsi üçün müxtəlif atraksiyonlar var. Burada bir atraksiyon xüsusi diqqətimizi çəkir. Uşaqlar üçün maşınlar. Oyuncaq maşınlar da uşaqlarımızın əylənməsi üçün tarif 3 dəqiqə üçün 1 manat nəzərdə tutulub. Bəli, 3 dəqiqə. İndi isə keçirik taksilərə. Müqayisəni isə sizə buraxırıq. Maxim şirkəti ilə Omega şirkətinin ortaq işlətdiyi Ulduz 2111 zəng nömrəsi ilə çalışan şirkətin sürücüləri üçün nəzərdə tutulmuş sifariş proqramına daxil oluruq və sifarişlərə nəzər salırıq. Qarşımıza 1 manata sifariş çıxır. Dərhal çəkiliş qrupumuz sifarişdə qeyd olunan restoranın önünə gedir. Görək bu sifarişi götürən olacağımı? Çox keçmir ki, əraziyə avtomobil yaxınlaşır. Məlumat üçün qeyd edim ki, burada 1 manat tam şəkildə sürücüyə qalmır. 1 manatdan 20%, yəni 20 qəpik şirkət xidmət haqqı üçün tutur, yerdə qalır 80 qəpik. 80 qəpikdən isə minimum 50 qəpik yanacağa gedir. Yerdə cəmisi 30 qəpik pul qalır. Bəs 30 qəpiyə nə almaq olar? Yalnız şirkətlərin qazandığı, sürücülərin isə açıq-aşkar istismar edildiyi bu sistemdə cavabı sizə buraxırıq. Hər şey sənədlə, sübutla göz qabağındadır. Bugün Bakıda sürdüyünüz avtomobilə parkdakı oyuncaq avtomobillər qədər belə dəyər verilmir. Mövcud vəziyyətlə bağlı taksi sürücüləri tərəfindən şikayətlərin çox olmasını nəzərə alaraq mövzunu davam etdirəcəyik.